Əziz şagidlər və abunentlər, hər vaxtınız xeyir olsun. Deməli, bu راşın təndə dəstəkləmək məqsədilə ee videonu növbəti hissəsini sizlərlə paylaşıram. Bu suallar 2020-ci ilin راşın e, təndə istifadə olunan ingiliscə suallarıdır. Çox uzatmadan keçək videomuza. Deməli, 7-ci sualdan başlayaq. Passive voice sualdır. Passive voice-da hər zaman birinci nəyə baxırıq, uşaqlar? E təbii ki, zamana baxmalıyıq. Informid keçmiş zamandadırsa, B variantı, yedir, çünki mənə verilən cümlədə hədd yoxdur. C variantı indiki zamandadır. Ayama baxırıq. D variantı was been olmaz, bir səhvdir. Həm də mənə verilən cümlədə e, daha doğrusu düzdür. Was been olmaz, ona görə atırıq. Cavab qalıq burada A-nın yarısında. A olmaz, çünki müddal olduğu sim qalıb. E, cavab qalıq E variantıdır. Sonra 8-ci suala baxırıq uşaqlar. Artikl mözusuna aidd sualdır. Sun, günəş təkdir sayıl mənisimdir. 1. üçüncü günəş bir dənədir. Məsələn ona yenə öf yer kürəsi verə bilərdi. Yer kürəsi də bir dənədir. Qabanda iyan artiklı işlənə bilməz. Sayıl mənisimdir. Ona görə qabanda z artiklı işlənəcək. Windows sistemindədir. Burada iyan artiklı işlənə bilməz. Yəni cəm ismin qabanda artiklı gəlmir ümumiyyətlə. İyan artiklı gəlmir, amma z artiklı gələ bilər. Həmçinin trisin qabanda da cəm olduğuna görə iyan artiklı işlənə bilməz. Cavab qalır C variantı. Sonra 9-cu sual. Əgər besin də, simika besin də sizə daha çox demişik ki, mübtəda xəbər azlığına fikir verməliyik. Birincisi on tapmağa çalışırıq. C on baxırıq. Mübtəda ola bilər. John did var, aha. Mübtəda xəbər kimi. E, 4-1-dən başlayıram. E, 4-1 sadəcə y variantındadır. E, Tərcümə edək. John itdi hər şeyi e, onun tərəfindən. Yəni qalır y variantı. Sonra 10-cu sual we won't uh, promote you became more experienced. Deməli, deyir biz promote uh, promote nə deməkdir? E, mənası odur ki, deməli, bir vəzifədə yüksəlmək. Bir vəzifədə yüksəlmək. Yəni ki, tutaq ki, e, siz müdir müavininisiniz, artıq e, müdir olmaq istəyirsiniz. Yəni promote sözün mənası odur deməkdir ə də bilirsən, yüksəltməyəcəyik until hələ sən daha çox təcrübə qazanmalısan. Yəni ki, burada ola bilər how. How dinəmi unless ola bilər. Nil unless-də hələ ki yox deməkdir. Yəni hələ ki sənin təcrübə qazanmalısan. 1 4. Burada how necə ola bilməz, mənasını ödəmir. Bu da because qoyanda yenə də məna oturur. Yəni tərcümə sualdı bir növ, cavab qalıc C variantı. 11-ci sual uşaqlar, deməli nə sualdı? Əzəzən gəlir nə add dərəcə, ya də cavab C variantı. A müqayisədir, B üstünlüktür, D, D e, deməli müqayisədir, də e üstünlüktür. 12-ci suala baxaq. Deməli telefon zaman formulalarına aid sualdı. Deməli burada eyni zaman aradığına fikir verəcək uşaqlar. Ənd varsa bərabər hüquqlu olmalıdır. Deməli e, Travels səyahətçilər Lepsia Hotel Deməli, ə, took a taxi and went to the airport. Deməli, səyahətçilər tərk etdilər oteli, götürdülər taksi, yəni taksi taksiye mindilər və getdilər aeroporta. Yəni tamamilə cavabımız cavab qalır A variantı, yani, doğru kimi. Bilirsiz, took və take çoxluğundan dəyişən feillərdir. Yəni qaydasız feillər deyirlər buna. Çoxluğundan dəyişən dəyişən isimlər var. Bunlar da ilə biz kökündən dəyişən kimi bir şeydir. Yəni ki, qaydasız feillərdir, ürüqlə feillərdir, qaydasız feillərdir. Bunlar əvvəl bilməlisiniz, bilməlisiniz ki, e, took götürdü deməkdir, amma take götürmək deməkdir. Yəni takı yazılanda indiki zamandır. 2 dənə o ilə yazılanda, yəni took olanda isə keçmiş zamanda e, ifadə olunur. Məsələn, burada B variantı niyə olmur? Çünki left keçmişdir, e, took keçmişdir, amma have gone indiki zamandadır. C də də head lift keçmişdi. Tuk keçmişdi. Vent də keçmişdi. Bəs burada niyə C variantı olmur? Çünki head lift zaman bitib. Zaman bitəndən sonra zaman başlamır uşaqlar. Hərəkət bitəndən sonra zaman başlanmaz tezədən. C variantı ona görə səhvdir. Çünki niyə başlanmaz? Qovaq başlaya bilər ki, E birinci üst nöqtə ilə ikinci, üçüncü nöqtənin arasında heç bir əlaqə olmasın, amma ki bunlar bir-birinə zəncirvari şəkildə bağlıdır məna əlaqəsi baxımından, e, zaman baxımından daha doğrusu. Ona görə cavabımız qalır A variantı. D də, Y də variantlarında isə zaman ardıcılığı pozulmuşdur. Sonra 13-cü suala baxaq. E, deməli burada nə iz olacaq uşaqlar? Hə, No-dan sonra artikl gəlməz ümumiyyətlə. İngilis dilində belə bir qayda var ə a variantı gedir. Sam əsasən ismin qabağında gəlir, ev isminin qabağında gəlir, eyni isminin qabağında gəlir. Bunları bəs hardan bilirəm? Demə uşaqlar biz bildik ki, something, everything, eyni sinq bunlar törəmələri sayılır. Törəmələr yəni ki, quyur yanında, yəni quyruğunda bir şey olsun. Hə, pronoun da görmüsüz də yəqin ki, eyni sinq yazılır. Düzdür bura yaza bilmirəm indi. Something yazılır, sonra everything yazılır. Ora ismin qabağında gəlmir. Amə bunların başlıqları, yəni eyni eyni every no, sonra san buna ismin qabağında gəlir. Ona görə cavabımız qalır B variantı. Qalan variantları atırıq. Sonra 14-cu suala baxaq uşaqlar. Deməli if you don't understand it, why do uh, deməli why don't you get? Get it. Daha doğrusu. Ha, hə, burada nə izə uşaqlar? De, əgər sən başa düşmürsənsə onu Ə, nə üçün sən əldət eltmirsən əld onun, deməli izahım. Cavab qalır E variantı. Sonra 10 15-ci sual. Hə. Sayıl mənsimləri dirsəsin. A-da penqələm sayılandır. 1 qələm, 2 qələm, 3 qələm, qələm sayılır. Sildəniz 5 e, dənə dəniz, 6 dənə dəniz sayılır. Vota su sayıl mənsimdir. Amma bura job məsələn peşə sayılandır. 25-ə, 35-ə, 45-ə sayılır. E, sonra D-də eee uşaq sözü sayılır. Bir uşaq, iki uşaq. Cavab qalıb yemiqdir, breaddir, batədir, mixsürtdür, bread üçürəşdir, bat də kərə yağıdır. Bunlar nədir? Sayılmayən simlərdir. Bunlar əzbər bilməəsi ən çox düşən sözlərdəndir uşaqlar. Söri yarım 16-cı sual, həmişə düşdüyü kimi yenə düşüb. Ekstrem də sənə sual qaldım. Ə e, dediğim kimi how da 3 komponent olur, what da isə 4 komponent olur. Deməli uşaqlar people ada e, deməli ola bilməz. Daha çox people ola bilər. En artikl ola bilməz, çünki people cəm dedim. Hə e, cəm ismini qoyanda artikl olmaz. Yenidən də hatırlırıq. E, sonra uşaqlar burada ata bilər ki, deməli ana yenə atanandan sonra e, deməli burada e, Beynə tablər iç arzulu pozulub belə olmamalıdır. What successful people they are. C dedik kimi B ona görə səhvdir. Və C variantının oyumu çünki D variantında artıq şərti pozulub. Biz nə isti? Dedik ki, what-da 4 komponent olur. E, amma hadis olmaz. Amma halıya baxın ki, e, successful people they are. Successful 1, people 2, they 3, are 4. Yəni burda 4 komponent var. Ona görə D variantı deyildir. Cavab qalır C variantı soru 17 Bu qeyri-qeyri sualda uşaqlar qeyri-qeyri biz inkardan cavab verilməli idi. Ona görə A variantı gedir. Birbaşa mətn atmalısınız siz. Heç fikirləşməyə ehtiyac yoxdur. Dir Jon and Jane loq işləyir ofisdə. At the office. Jon and Jane isə deməli əvəzlik nə olmalı idi uşaqlar? Cəmldə olmalıdı. Cəmldə də isə uşaqlar hansı variantlar arasında qaldıq biz? qalırıq B ilə D-ni datırıq. Orda udu, burada D-də də şi idi. Qalırıq C ilə yarısı. Hə, zə gəlib, can verib. Aha. -hə. Amma uşaqlar, mənə verilən cümlədə arey yoxdur. Arey yoxdursa, biz nə götürməliyik? Dontu götürməliyik. Amma mənə verilən cümlədə arey olsaydı, birbaşa cavabımız C olardı. Və əgər verilən cümlədə iz olsaydı, birbaşa cavabımız həmin variant olardı. Isn't C olacağı idi. Və əgər ki mənə verilən cümlədə həm və artıq the has gəlirsə, e, cavabımız ola olacağıda hasn məsələn zəy olacağıdı. Amma cavabımız y variantı qalır. E, yəqin ki başa düşdünüz. 18-ci sual. I have to so do I nice do I minus nice, I nice sualdı. Y variantı bir başa atmalıyıq uşaqlar çünki to cümlələrin sonunda inkarla gəlməz. Eləmi? Mənə verilən cümlə təsdiqlədirsə, təsdiqə təsdiq işləməliyəm. D variantı inkardır. E b variantını çarpıq qalırıq A ilə D arasında. İndiki zamanlı, keçmiş zamanlı. Mənə verilən dövrə indiki zamanda olduğuna görə cavab qalır A variantı. Sonra 19-cu sual. At the weekend. Bunlar birləşmədir. Cavab qalır D variantı. Sözün mövzusuna aiddir. Bəzi sözləri əzbər bilməlisiniz uşaqlar. Birləşmələr at the weekend olur. Cavab həftə sonu D variantı. 20-ci sual. Deməli sənin qardaşın ya da bacının oğlu, bacı oğlu Ə, deməli qardaşoğlu nephew deməkdir. Ə, yəni D de variantı. Burada friend dostdur, uncle əmidir, aunt xaladır. Ə, enni istəyib yəni, bibi qız ol, xala qız olmalıdı desən. Hə, xala qız olmalıdı, amma ə, səhv deyirəmsə yenə yorum hissəyə yaza bilərsiniz. Məncə xala qız olmalıdı. Siz baxın bir də nəuşa baxdı, qardaş qızı, bacı qızı verib. Eləmi? kədəş qızı bazı qızır. Onda cavabımız yenə düz qalır. D variantı düz vurmuş. E variantı enniyi istə, bacı qızı, qardaş qızı, deməkdir. Sonra 21-ci suala baxırıq. Deməli burada nə olacaq? A dey buluntusu yoxdur. D dey buluntusu yoxdur. Qalırıq B, C yarısı. Bu maraqlı bir sualdır. Uşaqlar diqqət tələb edən sualdır. Qalırıq B, C yarısı. Deməli cümləni tərcümə edək. Sizə the was little water in the river Soviet cult cross it easy Eləmi? Vardır biraz su çayda. Belə ki biz kəsə bildik onu asanlıqla. Lıyı bilisəcə fürsələr. Kəsə biləcə cavab qalır D variantı. E ola bilməz tərcümə uyğun gəlmir kəsə bilm. Əgər su azlıqsa kəsə bilərlər də. Necə kəsə bilməsinlər ki? Yenidatırıq. Qalıb uşaqlar burada B ilə yerə masmı, kultmu? Uşaq burada hərəkət vəzibdlik bildirmir. Vəzibdlik bildirsə, məsələn mən bu işi eləməliyəm olsa, masd olar. Am burada vəzibdlik bildirmədiyinə görə cavabımız C-dir, kultdur. Sonra 22-ci sual. Deməli uşaqlar, layihə, layihədə dəmlədsə, bu demə 2 ola bilməz, vot təkdir burada. Bir də 4 olmaq, çünki vot ismi qabağında gəlmir. Cavabı da burada 1 3, yəni D variantı. Hər hansı bir sualınız varsa da uşaqlıq şərhlərinə yaza bilərsiniz. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.